bizimdirler. Sağ bir bayramı her gün sizinle. Şok kalmadan maraklı konaklar. Her sözümüz tam samimi olan. Dünya deve diyecek öz sözüm. Boş ol bize şahit olursun. Her eslesi burada seslenen. Tam samimiydi bizim sebepler. Ne sen bildin, ne ben bildim.
eşimizin neti sındığı kadar. Bu sevgiden kimler kimi kınardı? Ne sen bildin, ne ben bildim aziz. Bu sevgiden kimler kimi kimler kimi kınar? Bu sevgide kimler kimi kınar? Ne sen bildin, ne ben bildim azizim. Ne sen bildin, ne ben bildim azizim. Tabi bizi yaman yerde sınadı. Eşkimizi ne tesindi kanadı. Ne sen bildin, ne ben bildim. Bu sevgide kimler kimi kınadı? Ne sen bildin, ne ben bildim. Azizim, azizim. Teşekkürler, teşekkürler, teşekkürler. Buyur eyleş kardeş. Her vaxtınız xeyir olsun əziz tamaşaçılarımız. Xoş gördük, yenə də gəldik. Yenə də həqiqətən bugün əhval-ruhiyyəm yaxşı oldu. Çünki adətən canlı musiqiçiləri görəndə, canlı ifanı eşidəndə adamın keyfi yaxşı mənada kök olur. Adamın keyfi saz kimi olur. Bu musiqiçilərimizlə də efirdən qabaq da biraz tanış olduq, biraz söhbətləşdik və başa düşdüm ki, bunlar həqiqətən də yaxşı ifaçılardır. Bunlar həqiqətən də istidadlı ifaçılardır. Və o səbəbdən də mən hər birini salamlayıram. Xoş gördük, xoş gəlmişsiniz deyirəm musiqiçilərimizin hər birinə. Qonaqlarımız Saatlıdan gəliblər. Azərbaycanımızın Saatlı bölgəsindən bugün buradadırlar. Və xoş gəlib, səfa gətiriblər. İfaçımız bugünləri olacaq bizlə bərabər Ramin Allahverdiyev. Canlı-canlı sizi gözəl nəğmələrinə, gözəl musiqilərinə qonaq eləyəcək. Digər bir qonağımız da buradadır. Deməli, iki qat dünya çempionu, Məhəmməd Əli İdman Klubunun baş məşqçisi Bəhruz Çıraqov. O studiyamızdadır və nəhayət ki, mətbəximizdə də həmişə olduğu kimi, əlbəttə ki, Fənari xanım buradadır. Fənari xanım da salamlayıram, onu da xoş gördük. Fənari xanım, necəsiz? Sağ olun, çox sağ olun. Mən də salamlayıram musiqiçilərimizi, qonaqlarımızı, xoş gəliblər. Onlara qəşək ürəkləri istəyən yemək pişirəcəm. Yemək pişirməklə aranın üçün desən yaxşıdır. Yaxşıdır. Aha. Yaxşı yeməklər pişirim, qonağımız olun. Məsəl üçün nə pişirirsən ən yaxşı? Ürəyin nə istəyir? Qəşək plov, plov dəmləyirəm, toyuq çıxartması, bozbaş, yaxşı xəncəl. Ermənistan xəngəli. Qərbi Azərbaycan xəngəli. Sonra? Sonra da nə ürəyin istəyir, nə zəqaz verirsən onu. Aha. Ürəyimiz bugün istədiyi bir yeməyi Fənari xanım bizə təqdim edəcək. Uğurlar arzuluyuruq. İndi gələcəm mətbəxtə sənin yanına. Qonaqlarımız da bir salamlasınlar. Xoş gəlmişsiniz. Buyurun.
Çok sağ olun Samir Bey. Biz de bizi izleyen efir tamaşaçılarının her birini salamlayırıq. Her birine can sağlığı arz edirik ki, bizleri izleyirlər. Sizə dərin təşəkkürümüzü bildirir ki, biz gəncləri bura dəvət etmişsiniz. Bütün Dünya TV-nin tamaşaçılarına rəhbərliyi başda olma, Ramiz müəllim başda olma şərtilə bütün burada yerləşən bizim qardaşlarımız əziyyətimizi çəkirlər. Hər birinə dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun, xoş gəldiniz. Musiqçilərimiz var olsun, bizim əziyyətini çəkirlər. Çox sağ olun. Bəhru, sən necəsən? Şükür. Yox, mikrofon var səndə Bəhru. Sən qardaşımıza verin. Hər şey yaxşıdır. Çox sağ olun, millətdarıq bizi dəvət elədiyiniz üçün. Məşqlər gedir. Şükür, yavaş-yavaş məşqlərimiz intensiv davam edir. İnşallah yarışlara hazırlaşırıq. Aha. Bu yaxınlarda hansı yarış var? Bu yaxınlarda bizi qarşıda yeni yetmələrin və kadetlərin, yəni uşaqların kickboxing üzrə martın 23-dən 26-sına qədər Azərbaycan çempionatı keçiriləcəkdir. Hal-hazırda bu yarışa hazırlaşırıq. Uğurlar arzuluyor. Çox sağ olun. Uğurlar arzuluyor, xoş gəlmişsiniz. Bəli, əziz tamaşaçılarımız, mən istəyirəm musiqi işlərimizlə tanış edeyim. Bax, bugün bizi, daha doğrusu, belə deyim də, Ramini müşahidə edəcək bizim ifaçılarımız var. Burada gülürsən, nə olub? Mənimki mənimşə gülür də, bax, bu skrifka çalan. Haçan baxırsan, gülür. Kefi yaxşı olanda da gülür. Kefi pis olanda da gülür. Hər bir havada bizim səyyaf kimi əhvalı rüyası yaxşıdır. Həmişə də üzü gülsün. Deməli, Eldəniz Qarmonda olacaq bu günləri. Skripkada mən dostum Xalid olacaq. Sonra, deməli, sintezdə zəhmət olmasa təqdim edək. Amil olacaq. Nağrada Asif olacaq. Sonra Udarnikdə Ədalət olacaq, idmançı, 5 qat dünya çempionu, Ədalət, Udarnikdə olacaq və əlbəttə bizim ansamblın bədii rəhbəri gənclik, instrumental ansamblıdır burada, əziz tamaşaçılarımız. Bədii rəhbər gitarada Namik müəllimdir. Bildiyimə görə Namik müəllim çox musiqiçilərə rəhbərliyi eləyib, çox musiqiçilərimizə dəstək olub, çox ifaçılarımıza dəstək olub. Yəni, sifətinə baxanda bilinir ki, zəhmətkeş insandır, qayğıkeş insandır və o cür insanlar nədənsə belə sakit olurlar, nədənsə belə işləri ilə əslində özlərini göstərtmək istəyirlər. Xoş gəlmişsiniz və çox şad oldum Namik müəllim, həqiqətən. Buradan mən də elə fürsətdən istifadə edib, madam qonaqlarımız Saatlı rayonundan gəliblər. Biz də buradan bütün Saatlı, bütün azərbaycanlarımızı salamlayırıq. Azərbaycanın o başı, bu başı, o tayı, bu tayı yoxdur. Amma madam qonaqlarımız Saatlıdandılar. Saatlı cəmatında buradan xüsusi salamlayıram, onlardan SMS gözləyirəm. Və səs rejissorumuz da ki, heç bugün səyyaf məndən bərabər olacaq. Fəmələ xanım, nə hazırlayacaq? Daha dəqiq təqdim eləyək yavaş-yavaş. Əziz tamaşaçılar, 88-72 Azərbaycanımızın bütün bölgələrindən aktivdir. Bunu deyin, bilmiş olun. SMS-ləri ora yazın, başqa nömrəyə yox. Amma ölkəmizin hüdudlarından kənarda, tutaq ki, Azərbaycanlılarımız bizi 070 ilə WhatsApp nömrəmiz var ki, 269-31-39 nömrəsini yazsınlar. Bir neçə dəqiqdən sonra Instagram dostlarımız, like-larınızı gözləyirəm sonuncu paylaşdığımız videonun altından şərhlərinizi oxuyacağım. İnstagramda Samir Tam Səmi səhifəsindən yazın. Hə, Fəmalı xanım, nə hazırlayacaq? Burada hansı ərzaqlarımız var? Bax, pisanın xəmiri var. Tamam, gözlə bir saniyə əməkdaşlarımız təqdim eləsinlər. Demək, Fəmalı xanım, belə əsil geyini var, nə bilim, önlüyü, başında çalması... Mən indi bilmişəm ki, adını çəkməyək, amma müəyyən müddətə siz elə aşbazlıq etmişsiniz. Hansısa bir idarədə, məhsədə. Bəli. Aha, neçə il çalışmışsan? 2 il. 2 il aşbaz kimi çalışmışsan. 2 ildən sonra nə baş verdi? Ayrıldım. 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 Xoşuma gəlmədi, ayrıldım. Hə? Xoşuma gəlmədi. Aha. Ayrıldın, amma görürsən, bu ayrılıq səni gətirib hara çıxardıq. Demək, pizza hazırlayacaq. Pizza elə bir, belə deyək də, dadlı, ləzzətli. Türklərin də yeməyi. Elə hamının yeməyi. Türklərin də hamının, elə bizim də. Hamımızın yeməyi də. Uşaqlar da evdə tez-tez, yəqin analarına deyirlər, pizza hazırla. Elə atalara da deyə bilərlər, boş olanda. Valla, mən boş olanda düz hazırlaya bilmirəm, nə yalan deyim, burada danışım ki, belə hazırlayıram. Görəməksən hazırlayarsın. Bax, elə şeydə Fərhat yaxşıdır, sizin yerliviz.
Elə şeylər hazırlayır ki, adam məhdər qalır. Gördüm, balıq pişirirdi. Mən də baxdım. Hə, burada balıq pişirdi. İndi deyir, gələn həftələrdə gəlib 3 bacı dolması pişirəcəm. Hə, Allah qoysun. Deyir, onu qeyri-adi pişirəcəm. İnşallah. Fərhad da deyir. Görə eləyə biləcək, yoxsa yox. Deməli, pizza üçün bizə lazım olan ərzaq var. Xəmirimizə nə gedibdi? Xəmirimizə 1 çay qaşığı şəkər tozu, 1 çay qaşığı duz, 1 dənə yumurta. Yəqin maya da var. Maya, 1 qaşıq, xörək qaşığı tamam, da maya. Tamam, diqqətlə yazın, maya. Sonra onları qarışdırırıq. Xəmir yoğurursan. Adil. 1 stakan süt, 1 stakan ilıq su, 1 stakan da duru yağ. Onda xəmir çox olursa biraz xəmiri yoğurt. Yox, elə budur. Elə budur? Budur, hə. Daşıb da qoyuruq, isti yerdə, biraz özünü tutsun. Gəlir. Sonra yayacaq. Üstünü üstünü yağlayacaq. Tamam. Əlavələrimiz var, keçubumuz var burada. Bu da özün hazırlamışsan keçubu. Baxaq, keçubumuz var burada. Fənəri xanım özü hazırlayıb. Ondan sonra ərzaqlarımızdan Holland pendiri buradadır. Baxın, Holland pendiri buradadır. Ondan sonra ət. Didilmiş mal ətimiz var burada. Didilmiş mal ətimiz var. İndi danışacaq bizə Bəhrus ki, bu yemək olar mı yəkən, yoxsa olmaz? Olar, deyirsən olar. Ki, Fənəri xanım deyir, olar yemək. Olar, olar. Didilmiş mal ətimiz var. Pomidorumuz, rəngli biberlərimiz öz yerində. Fənəri xanım, sənə uğurlar, sobanı yandırmaq lazım olanda mənə deyilən kömək eləyim sənə. Bəli, idmana diqqətdən danışacağıq. Əvvəla idmana diqqət ölkəmizdə həqiqətən də bir mənalı şəkildə çox böyükdür. Ölkə başçımız cənab İlham Əliyev Azərbaycanda idmançılarımıza göstərdiyi diqqət, qayğı, yəni bu göz önündədir. Və bu da onu sübut edir ki, bugün o az yaşlı balaca balalarımız ki var, onların hər biri idmanla məşğul olmaq istəyirlər. Çox maraqlıdır. Əvvəllər bəlkə də bu, belə deyək də, bu qədər həvəs, bu qədər maraq idmana yox idi, amma bugün belə ayağı yer tutan uşaqlarımızın hamısı idmanla məşğul olmaq istəyirlər. İstəyirlər ki, elə təməlləri bax bu bünövrə üzərində qurulsun. Bax bundan danışacağıq. Övladlarınızın idmana ayırdığı zamana görə bilmirəm, ürəyinizədimi, ürəyinizə deyilmi? Yəni idmana vaxta çox valideynlər deyirlər ki, idmana vaxt ayırır, dərsləri qalır yarımçıq. Çox deyir ki, dərslə idmanı paralel şəkildə eləsək, elətdirirəm uşaqlarıma. İndi bilmirəm, hər halda bizim burada məşqçimiz var. O daha bu barədə danışacaq. Məsələn, uşaqlar neçə yaşından başlamalıdırlar bəzi mənim idmana? Ümumiyyətcə, mən biraz əvvələ qayıtmaq istəyirəm. Yəni ki, təxminən 1991-92-ci illərdə mən özüm Laçın rayonunam. Laçın rayonuna bildiyimiz kimi, hər kəsin bildiyi kimi məfhur düşmənlərimiz ermənilər tərəfindən işğal olunubdur. Mən də o müəllim təxminən 11-12 yaşlarıma düşürdü o işğalçılıq dövründə. O vaxtdan biz qaçqın düşəndə məndə uşaq, necə deyim, psixologiyasına yanaşdaq, məndə onlara qarşı nifrət oyandı. O vaxt düzdür, mən hər kəsdə olduğu kimi, eləcə də məndə. Mən idmançı olmaq qərarına gəldim. İdmançı olmaq qərarına gəldim. Yəni ki, o silah götürmək belə də iqtidarında deyildim, yəni əsgəri vaxtıma düşmürdü. Sən güclü olmaq istəyirsən. Hə, güclü olmaq onlara sübut eləmək istəyirdim ki, mənim iqtidarda onlar sübut eləyəm, bəli. Bəli. 11-12 yaşından başlamışsan sən. Bəs indi uşaqlarımız neçə yaşından başlasalar yaxşı olar? Ümumiyyətcə, elə bizdə ümumiyyətcə idmana 6-7 yaşından başlanılır. Ancaq 9-10 yaşından, 11 yaşından başlasalar daha yaxşı olar. Çünki əvvəlcədən 9 neçə 10 yaşına? 9-10 belə bu yaşlarda. 9-10 yaşından artıq yüngül idmanla məşğul olur. Başlasalar da 9-10 yaşına qədər, hətta 6 yaşından, 7 yaşından yuxarı 6 yaşından başlasalar, əvvəlcədən gimnastika, yüngül idman növlərinə başlayıb sonra ağır idman növlərinə keçmək olar. Məsələn bizdə kickboxing deyir. Kickboxinglə başlayanda birinci mənim üzr istəyirəm sizdən də öz oğlum da idmanla məşğuldur. Ona əvvəl qoymuşam gimnastikaya, sonra keçmişəm kickboksa. Yəni, biraz bədəni açılışdım, formalaşdım. Ondan sonra kickboksla məşğuldur. Hal-hazırda da oğlum 4-5 ildir idmanlı kickboksla məşğuldur. Azərbaycan çempionudur. Yəni, onu qeyd eləmək istəyirəm ki, Ulu Öndərimiz hakimiyyətə gəldiyi dövrdən Ulu Öndərimiz
Heydər Əliyev hakimiyyətə gəldiyi dövrdən idmana daha da qayğı artmağa başladı. Azərbaycan demək olar ki, idman ölkəsinə çevirməyə başladı. Bu ənənənin ulu öndərin layiqli davamçısı möhtərəm prezidentimiz İlham Əliyev cənabları da uğurla həyata keçirir, uğurla davam etdirir. Bunun nəticəsi olaraq Azərbaycanda bütün qəsəbələrdə, bütün mən deyərdim, bütün rayonlarda idman olimpiya idman kompleksi tikilib, gənclərin yeniyetmələrin istifadəsinə verilir. Bu da Azərbaycanda sağlam gələcəkdə, Azərbaycan sağlam gələcək, əlləri sağlam gələcəkdə olması deməkdir. Bunun nəticəsi olaraq biz idmanla hər demək olar ki, intensiv məşğuluq, yarışlara hazırlaşırıq. Mən yarışlara hazırlaşanda ilk dəfə mən Evraziya çempionatında Batumi'də Gürcistan idmançı, Gürcistanda keçirilən yarışda erməni idmançısını nakalt eləmişəm birinci raundda. Bu da onu göstərir ki, idmanla məşğul olmaq ölkə üçün, ölkənin gələcəyi üçün vacibdir. Bəli, idmandan danışırıq əziz tamaşaçılarımız. İdmanla məşğul olmuşsan mı? Mikrofonu çox uzağa qoyma. Qardaşımızın mikrofonu var. Məşğul olmuşsan mı? Düzün denən. Olub da. Olub? Neçə yaşında məşğul olmuşsan? 10 il bundan öncə. Neçə yaşın vardı onda? Açıqdır mikrofonumuz, buyur. Olardı da, hər tabi 23 yaşım, 22 yaşım idi. 23-22 yaşından başlamışsan, məşğul olmuşsan. Bəs indi niyə məşğul olmuşsan? İndi nə bilim valla. Tuvalətdən vaxtımız var ki, saat 12-də durur yuxudan. Aha. İdmandı müəllim bilir də, yəni... Elə sizin sənin işin birinə belə idmandı da sənin üçün. Maşallah, toylarınız çox olsun. Desin çoxdur toyların. Bəli, normal gedirəm mən, bəli. Aha. Tələbat var. Bəli, bəli. Ən çox hansı bölgədə? Elə saatlı, Sabirabad, işli? Çox mən Sabirabada çox gedirəm. Şirvan bölgəsinə, Əli Bayramlıya çox gedirəm. Saatlıya da bilirəm. Xeyirli, uğurlu eləsin. Bir mikrofonu ver, burada bir... Müəllimlə bir mikrofon istəyirəm təqdim edəm bizim ansamblın rəhbərinə. Çünki aqsaqqalımız buradadırsa, istəyirəm bir onu da salamlayım. Bu da xoş gəlib verilişimizə. Sağ olun. Necəsiniz, nə var mı? Sağ olun, Allah razı olsun. Neçə ildir bax bir gitara ilə məşğulsuz? 1983-cü ildən. 83-cü ildən. Saatlıda oxuyan qalmasam, siz müşahidə edərsiniz? Tək saatlı olmuyor, şəhərin özündə çox olur. Şəhərin özündə? Bəli. Aha, yəni oradan gəlmə musiqiçilər, yoxsa burada olan? Yox, mən gəlmişəm şəhərə. Aha, burada gəlmişsiniz. 99-da gəlmişəm şəhərə. Amma 80... 3-dən. 2-ci sınıfda oxuyurdum da. Vay, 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 vay. Benim böyük qardaşım da gitara ifaçısıdır. Onun adı nədir? Əfqan. Əfqan. Ona baxdım, çox həvəsə gəldim. Elə oldu ki, laf bir vaxtı məktəbə gedəndə gün orada oxuyurdum. 2-ci sınıfdə gördüm ki, gördüm, gitar alıb, qabaq rus gitarası deyirdilər. Gitarın elə bir köhnədir, yoxsa... Yox, bu gitarın 94-dən ifadə edirəm. 94-cü ildən? Hə, yaxşı gedib də biraz. Özüm gəlçəsirəm də. Yaxşı gedib biraz, amma belə deyirdi, adam sadiq qalır da alətinə. Bəzən sınırlar, deyil mi, musiqiçilər? Yox, sözümüzü ayrılmaq istəmirəm. Hə, deyirlər, nə bilim, tutaq ki, bu var ki, bir də baxırsan, məsələn, saz ifasılarının 4-5 sazı var, amma bir sazından istəyir ki, o çörəklidir, o düşərlidir mənə. Bu da düşərlidir. Hə, də, bu da. Çörəksiz qoymuş səni. Yox, yox. Uğurlar. Əziz tamaşaçılarımız, 88-72 Azərbaycanımızın bütün bölgələrindən aktivdir. Narahat olmayın, SMS-lərinizi oxuyacam. SMS-lərinizi oxuyacam. Baxım, görün, Fənarə xanım mətbəxtdə neyini yer? Fənarə xanım heç də danışan, gülən, hə, qubuş? Əzə, qurban olumu qısaldıb qubuş deyir, qubuş. O da hər adama deyilmir ki. Aha, kimə deyilir o? Kimi rəyən istəyir, ona deyilir qubuş sözü. Aha, hər adama deyilmir? Hər adama deyilməz. Hər adama deyilsə də adamların bir-birindən fərqi olmaz ki. Neçə adama deyilsənin qubuş sözü? Mən, ürəyimdə biri var. Ürəyimdə biri var. Bir də sən, bir də sən üstü. Biri ürəyimdə var, bir də mənə deyilsən qubuşu. O ürəyimdə... Sən ürəyin... Taydınım bez razmir. O ürəyimdədir, sən gözümün qarasında. Aha, aha. Biri ürəyində, biri nə bilim, gözünün qarasında, biri kipriyinin üstündə. Aha. Mən də elə bilim, təhsil mənə deyilir bu qubuşu. Deməli, hamıya deyirmiş. Xeyr, hamıya deyirəm.
Deysin biri de ürəyimdədir, biri de nə bilim. Ha, ürəyimdə gedib də. Hə, onu bildim. İndi ikinci mənə deysən. Hə, başa düşdüm. Ürəyimdəki gedib biri. Ürəyimdə gedib də yoxdur. İndi gözümün qarasında. Tamam, evdə həm də qaynanasan, səfirən biraz. Bəli, qaynanayam. Hə, çoxan qaynanasan. Evdə neynisən? Yemək kim hazırlayır? Yeməyi, çətin yeməklər olanda gəlinə kömək eləyirəm. Olmayanda gəlinim özü eləyir. Allah onun canını salamat eləsin. Mən də otururam divanın üstündə. Hazırından yeyirsən? Hazırından yeyirəm. Tamam. Hər şey padnosda qabağıma gəlir. Buyur. Hər şey. Aferin arxan, etmə, eləmə. Toxuyanam, ancaq toxuyuram. İndi neyini, sən burada padnosda uşaqmadan yemək yetmək lazımdır. Üçür gəlib bunun gəlini. Hə, mənim gəlini. Bir mənə padnosda hər şey qabağıma gəlir, yeyirəm özüm üçün. Hə, atacanlar, biz də elədir, atacanlar. Gəlin müdaxilə eləmirsən ha gəlinimə. Bu nədir bişirmisən məsəl üçün? Yaxşı bişirməmisən. Bunu mən səndən qəşəng bişirirəm. Belə söhbətlər eləmirsən? Yox. Mən, yox. Mənim gəlinim bir dənə polku yola salan gəlindir. Bir dənə polku. Elə yeməklər hazır. Elə yeməklər. Bir dəfə qonağımız olarsan, görərsən. Görərsən necə bişirir. İnşallah gələrəm xəngəl yeməyə. İnşallah. Havalar da istiləşib amma bizim Qərbi Azərbaycanın xəngəli heç yerdə yoxdur. Bir Gürcüstan, biz, bir də Gəncə, Qazax. Eyni xəngəldir? Hə, o eyni. O birisilər elə-belə pişirirlər. Aha, siz nə pişirirsiniz? Biz qəşək qurutla, quru dəzirik. Üstünə də zövqə görə, kim istəyir toyuq qızardır, qoyuruq, kim də istəyir əti. Qıyma eləyir, qızardır, qoyuruq. Ancaq biz özümüz heç nə, eləcə qurut, yağ, soğan. Soğan. Ləzzət. Hə, belə. O daha yaxşı olar mənim üçün, heç nəsiz. Rəsində deyirsən, heç nə olmamalıdır. İstəsən, pişirərəm burada. Xəmir xürəklərimiz olubdu, istəyirəm sən... Məni kim pişirməyiblər onlar. Orada? Görmüşəm daha qız pişirəndə. Bəyənmir. Sıradılaq elədim oradan, istədim danışmadım. Qız pişirəndə, kim pişirmişdi bizdə? Xatirə xanım. Xatirə xanım. Bəyənmədin. Yo. Aha. Demir Xatirə xanım pişirəyim, bəyənmir. Reklamlarımızın zaman vaxtıdır. Mən telefon nömrəsini söylüyüm. Əziz tamaşaçılar, ansamblımızla bilirsiniz də bura gələn hər kəsin Samir nömrəsini veririk efirdə. Bu da ona dəlalət edir ki, boşu-boşuna nömrə təqdim edəmirəm sizə. Bu da ona dəlalət edir ki, əziz tamaşaçılarımız, mən bilirəm ki, tək sizin həmişə işiniz musiqiçilərə, müğənnilərə, sənət insanlarına düşsün. Tək işiniz həmişə onlara düşsün, yəni başqa insanlara düşməsin. O səbəbdən arayıb axtaranda, lazım olanda sizə 050 ilə 376 49 49 nömrəsində yazın Ramin Allahverdiyev. 050 ilə 376 49 49 yadda qalan nömrədir. Biz reklamlara ayrılmalıyıq, amma sponsorumuz haqqında məlumat verim, daha sonra reklamlara ayrılacaq. Deməli, proqramımızın sponsorlarından biri Laf Balaşa La Palace, yəni sevgi məkanı adlandırılan bu məkanda 300-350 nəfərlik qonaq qaranızı qarşılaya bilərsiniz. Əziz tamaşaçılarımız, Şadlıq Sarayları çoxdur, amma inanın ki, bu Şadlıq Sarayının xüsusi bir gözəlliyi, xüsusi bir özəlliyi var, danışın, baxın. Deməli, Şadlıq Sarayı yenicə təmirdən çıxıb, sütunsuz, geniş, ürək açan, göz oxşayan böyük zalı, peşəkar musiqiçiləri, səs akustikası tənzimlənib, ondan sonra Milli və Avropa Mətbəxinin gözəl bir-birindən təmları sizin qonaqlarınıza belə isti-isti təqdim olur. Menyunun qiyməti 25 manatdır. 25-cə manat. Təsəvvür edin. Barmaq qoymağa yer tapırsan. Əgər, yəni 25 manata da razı deyilsinizsə, istəyirsiniz ki, yox, menyu toyu eləməyəsiniz. Bu Şadlıq Sarayının digər Şadlıq Saraylarından bir fərqi də ondadır ki, Şadlıq Sarayı sizə icarəyə verilir. Tutaq ki, bir günlük götürürsünüz oranı icarəyə, yəni kirayə haqqını ödəyirsiniz, bazarlığınızı özünüz gedirsiniz, edirsiniz, oradan sizə menyu təqdim olunur ki, nədən, nə qədər almaq lazımdır. Gedib bazarlığınızı edib, gətirib tökürsünüz Şadlıq Sarayına, oradakı aşbazlar, personal bişirirlər, düşürürlər, təqdim edirlər qonaqlarınıza. Nəyinizdə artıq qaldısa, onları təzədən qaytarırsınız mağazaya, yəni sizə təhvil verilir. Nəyiniz artıq bişmiş və ya əl vurulmuş, əl vurulmamışsa, belə deyək. Yəni, bax, bu Şadlıq Sarayı bu cür sizə xidmətdədir. Deməli, 300-350 nəfərlik qonaqlara qarşılaya bilərsiniz. Ad günləri, toy mərasimləri, xına gecələri, nişan mərasimləri üçün ən əlverişli bir məkanda. Sumqayıt şəhərində, 1-ci mikrorayonda Nəriman Nərimanov küçəsində keçmiş Rusiya kinoteatrı olub. O kinoteatrdan üzbə-üzdür. Əlaqə telefonu belədir. 050 ilə 695 0405. Təşəkkürlər Laf Balaz Şadlıq Sarayına.
Reklamlara ayrılırız, reklamlardan sonra güzel bir ifa ile deneyecek. O sebepten de Doğma Kanal'dan ayrılmayın. Hükmüyün işleyirse melhemet eyle. Hükmüyün işleyirse melhemet eyle. Gözatma anam, gözatma dünya. Çektiği eziyete ye. Ay Samir dostum, borcum var benim. Kocatma yanamı, kocatma dünya ya. Hey!
Teşekkürler, teşekkürler. Allah bütün analara can sağlığı versin, dünyasını değişenlere. Allah kendi kendine rahmet eylesin, nur içinde yatsınlar. Bir balacık kövrettiniz bizi. Ama efirdeyik, öyle şeyler var ki, onlar bizim elimizde değil. Ramin, Behruz düzdü. Hakikaten öyle şeyler var ki, onlar bizim elimizde değil. İstesek de istemesek de öyle şeyler var ki, onlarla barışırıq. Baxaq görək kimlər bizə yazırlar, göndərirlər. Instagramda artıq onlaynlıq yazabilirsiniz bizə. Camilla yazır 67-77 Allah bütün analarımızı qorusun. Amin. Süperdi. Esmira 1856 salam Samir bəy. Qonaqlarınıza salamlar deyin. Aynurka 222 yazır. Samir bəy sizə kədərlənmək yaraşmır. Həmişə üzünüz gülsün. Təşəkkür edirik. Sonra Vüqar 009 salam necəsən Samir bəy. Ayhan yazır. Sən var olasan. Ayhan Güney Azərbaycanımızda çox sevilən, həm də çox məşhur bir müğənnidir. Mən Ayhanı buradan salamlayıram. Qonağım olubdur proqramımızda. Qəmli qalmayın. Allah ananıza rəhmət eləsin. Məkanı cənnət olsun. Samirə 012 yazır. Bax belə. Sonra Ceyhun 62'den aldıq. SMS-i uğurlar arzuluyor. Vidadim Mirzəliyev yazır. Salam değerli, güzel insan Samir Bey. Necə sən, nə güzel qonaqlarım var. Hər birinə salamlar. O güzel Fənarə xanıma da ayrıca salamlar olsun. Çox sevirəm mətbəxdəki... Çox sevirəm mətbəxi yazır, göndərir. Gülafət xanım yazır bunu bizə. Təşəkkür edirəm Gülafət xanıma. Aha, Pirverdi Bayramov yazır bizim. Mənim qardaşım da buradaymış. Salamlar yazır. Salam, uğurlar. Çoxdan görmürəm. Valla onlar mən efirdə görür. Bir ay var ki, görmürəm. İlyas Paşayev yazır. Samir bəy, necəsiniz? Təşəkkür edirəm. Raziyə. Samir, necəsən, uğurlar qonaqlarınıza. Samir bəy, sizə direktə yazıram, baxın, xahiş edirəm. Baxaram verilişdən sonra. Roman İlhamoğlu, Samir ritmi ifaçılarında dəvət edin, nəzərə alaram. Vüsal yazır, Samir bəy, Qobustanla yazırıq. Uğurlar Hüseyin 1919 salamlayır. Rəhman Cəbrayılı musiqiçimiz salamlayır hər birinizi. Sonra Babək 62... 621 yazır. Salam qardaş Babək Muradlı İrandan yazırlar bizə, Güney Azərbaycanımızdan. Bu arada mən Böyük bəy də bizim Təbriz Qaradağ Aşıqlar Birliyinin sədri, çox hörmətli Böyük bəy də mən buradan salamlıram, o da artıq buradadır. Sonra İlxan Cəbraillar üçün salınmış qəsəbə var, Biləsuvar rayonunda. Oradan bizə yazır, göndərir, Mərcanlıdandır. Salamlayırıq sizi, İlxan. Mən də buradan elə Cəbraillər üçün salınmış qəsəbədən, deyəsən 7-ci yoxsa 6-cı qəsəbədə bizim ailəvi dostlarımız Süsən xanım, Mənsur bəy, onları salamlayıram. Gözəl bir rəfiqə balamızda dünyaya gəlib, onu da buradan təbrik edirəm. Atalı, analı, büyüsü, mənim qızımdır o. Deməli, telefon nömrəmizi bütün dünyadan yığa bilərsiniz. Artıq aktivdir. Qurban əməkdaşımı söylüyür mənə ki, tamaşaçılarımızı efirə calamaq istəyirəm. 018-648-0847. Ancaq xarici ölkələrdən qəbul edəcəm bugün zəhirləri. 018-648-0847. Ev telefonlarından yığa bilərsiniz. Bəhruz, zəhmət olmasa dur gəl. Bəhruz, dur gəl zəhmət olmasa. Deməli, Bəhruz, bax burada Fənar xanım, oxlaqla gəlmişəm. Yaxşı bişirməsən, qabaq analar qızlarına deyir, yaxşı bişirməsən, əllər və əllər və deyəcəm. Fənar xanımdakı burada xarigələr yaradır, xarigələr. Pizza ilə aram necədir? Bütün yeməklərin aram yaxşıdır, pizza ilə vəbşə yaxşıdır. Yaxşıdır? Amma az yənisən deyəcəm. Yox, ümumiyyətcə biz idmanslarda bu yemək biraz bizim, necə deyərlər, Həmi yaxşı tərəfdən deyim, həmi yaralı yerimiz tərəfdən deyim, biz pərizə çox iki veririk. Çünki biz yarışlara hazırlaşanda, beynəlxalq yarışlara. Demək olar ki, yeməkdən çox az istifadə edirik, xüsusilə xəmir xörəklərlə, sonra ətdən, qızardılmış yeməklərdən, ümumiyyətlə, yağlı yeməklərdən az istifadə edirik. Tamam, az. Subay sən də yəqin ki? Yox, evliyəm. Ailəli sən, ailəli. Evdə və subay olanı başa düşünmüyorlar, amma evdə onda xanımız yəqin hazırlayıb və sən onun isi vurmur sizi. Vursa da bitər. Ötüşdürürsən, deyəsən, mənim yanımda yeməyin. Ardasa bir ay, demək olar, bir ay yemək üzrünə həsrət olur. Bir ay?
yarışlar. Elə yarışlar, hə, elə yarışlar olur. Çox maraqlıdır, çəki ata bilirsiniz də onda. Heç olmasa bir 7 kilo, 8 kilo, hətta 10 kiloya qədər çəki atırıq yarışlarda. Aha. Belə. Bəs bax idmanla məşğul adamlar bax indi Fənarənin hazırladığı pizzadan yesə nə baş verə bilər? Əlbəttə ki, onun çəkisini salmaq mümkün olmaz. Çünki idmanda fiziki güc çox gedir. Məsələn, enerji çox gedir. Ona görə də bu xəmir xörəklərindən istifadə eləsə, həmin çəki yenə öz yerinə qayıdacaq, nə qədər məşq eləsə də. Nə qədər məşq eləsəniz də xeyir olmayacaq sizə. Çalışırıq ki, biz yarışlara hazırlaşanda meyvə, tərəvəz, göy göyərti, ondan sonra yəni əti suda qaynatmaya nə deyirlər xanım? Sadəcə olaraq soyutmasında. Soyutmasında. Belə şeylərdən istifadə edirik. Tamam. Yəni nəzərə alınma bizim idmançı qardaşımız. Bir çox yer heç nə olmaz. Və amalar belə bir sıxıq. Hal-hazırda bizim yarış yoxdur bu dəqiqə. Yəni kişilər arasında yeyə bilərik inşallah. Yəni ki, yaxşı olar. Yeməklə aram yaxşıdır. İdmançıdır. Kökənim demişkən. Yunan Roma güləşi üzrə həm çempiondur, Sumqayıtda həm də şagirdləri var. Qurlar arası demək. Məsələn, bütün idmançılarımızın qurlar. Rüfət Məmmədov, salamlayıraq. Baxaq, nə cür hazırlayır Fənarə xanım, daha diqqətli olaq. Deməli, xəmri yaydı qəşəyən taviya. Asan da özümüz də eləyə bilərik. Eləyə, eləyə. Hə, örgən, örgən. Evdə hazırlayırlar, heç vaxt hazırlayanda mən yanlarında olmamışam da, nə yalan deyim. Deməli, bax, xəmri yayandan sonra üstünə keçub yaxdım. Keçub. Sonra bizim burada pomidorlarımız da var. Olan pendirimiz indi də var. İndi horlan pendiri töşəcəyik. Tamam. Ət də var, biber də var, biber də var, hər şey var. Hər şey var, rəyinləşir. Bu nədir? Horlan pendiri. O belə düzəcəm üstündən, o da pendirdi. Hə, o da pendirdi. Uşaqlar, bugün pizza yiyirsiniz də, bilmiş olasınız. Mən bu arada bu günləri bizim çox hörmətli xanəndəmiz, mən onu çox istəyirəm, həqiqətən o bilir ki, mən onu çox istəyirəm. Bəli, səsi çox gözəl Nimət Mirzəyev, bugün onun doğum günüdür. İnşallah yaxın günlərdə Nimət yenə tam səmmidə olacaq. Yəni, dostlarım ki var, onlardan da biri də Nimət Mirzəyevdir. Səsi bal, özü mehriban, istiqanlı, Sabir Mirzəyev yadigarıdır da Nimət Mirzəyev. Həqiqətən mən də onu YouTube-da izləyirəm, verilişlərinə baxıram, səsi çox xoşuma gəlir. Nimətin səsindən həqiqətən yoxdur. Fənarə xanım, sizə uğurlar arzulayırıq burada. Qardaşımız da əyləşsin. Mən telefon nömrəmizi xatırlattım. Qurban, telefonda tamaşaçımız var. Tamam. Deməli, bizim ansamblımızın əlaqə telefonunu xatırladım. Pərvin 990-990, salamlar, yazırlar. Məlikə yazır bizə, Samir. Ana mahnısına görə bizə deyir, çox kövrəltdi. Ramin, səni deyirlər. Hamı yazır ki, çox kövrəlmişik. Oğuz rayonundan, Xaçmaz kəndindən qonaqlarımıza salamlar var. Çox sevirik Babək yazır verilişinizi. Lirikdən salamlar var. Sonra Habil İbrahimli yazır. Necəsiniz? İdmançı qardaşımıza uğurlar. Ansamblımızdan əlaqəni belə saxlayacaqsınız. 050 ilə 376-49-49 050 ilə Ramin Allah verdiyi, bax bu ifaçımızdan 050 ilə 376-49-49 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Moskvadan Günay yazır bizə, salamlar, uğurlar. Günay, təşəkkür edirik sizə. İnstagram dostlarımız, dostluqlarınızı gözləyirəm. Sonra sonuncu paylaşdığımız video var orada, onun altından şərhlər də yaza bilərsiniz bizə. Sonra like-larınızı gözləyirəm bu arada. Belə deyək, oxuyuram İnstagramdayım hal-hazırda, biz də burada onlayn birbaşa İnstagramdayıq. Zeynəb Zəhra yazır, salamlar Samir bəy, necəsən? Marif Nəbi yazır, Ağdamdan, Ləki kəndindən salamlar, biz də salamlayırıq. Ramin, mədəniyyət evində çalışırsan. Deməli, Saatlı rayon mədəniyyət evində. Bəli, Samir bəy, mən... Salis kimi çalışırsan orada? Bəli, bəli. Özüm iki sayılı şəhər qrupunda çalışıram, metodist işləyirəm. Metodist kimi çalışırsan? Bəli, bəli. Şəhər klubunda? Bəli, iki sayılı şəhər klubunda, bəli. Aha. Ansamblın var mı klubda? Bəli, bəli. Bu ansamblda da yəqin? Yox, bu ansambl deyil, yəni musiqiçilər var da, oradan o klubun özünün ansamblı var. Bəs bu musiqiçilər sənin daimi işlədiyin musiqiçilər? Mənim daimi işlədiyim musiqiçilər bunlardır, yəni o kollektivdə başqa... Hə, kollektivdə başqa musiqiçilər də var, hə, onlar işçi kimi orada çalışırlar. Ona görə sizə təşəkkür edirik və
Saltır rayon. Koylar kralında olur. Bunun ne var idi böyle bir verilişi, Çingiz kardeşimizin verilişi. Nimet Mirzeyev bunu yaxşı bilər. Siyah götürürdüler ellerine. Ne bileyim, falan kentten falan gelsin, ne bileyim. Falan dostumuz SMS gözlüyordular. İndi de bunlar neydi kardeş yazmışsan? Samri Bey, onlar değerli insanlardı. Ben onların adını cazı versiyonu çekerdim. Ve ilk önce Saltır rayon Mədəniyyət və Turizminin şöbəsinin müdiri. Gözel ana, gözel hanım. Buradan Şərgən müəlliməni salamlayırıq. Ona uzun ömür, can sağlığı Allah versin. O həmişə bizim başımızın üstündədir. Allah o var eləsin. Və Saltır rayon Mədəniyyət Mərkəzinin müdiri Bəyrəl müəllimə. Buradan öz salamlarımızı çatdırırıq. Allah onları var eləsin. Və bizim dostlarımız var orada. Bəli, Abdulyandan. Bütün, bəli. Sabırabadın Abdulyan kəndidir. Ora buradan öz salamlarımızı çatdırırıq. Başda bizim dostumuz, dəyərli əmim olmaq şərtilə, Bayram əmimiz olmaq şərtilə. Sonra burada Şahin var, Elşən var. Bəli, onlar mənim dostlarımdır. Bəxtiyar var. Bəli, Elşən Poverdi, Əlzanlıdandır. Şahin qardaşımız və Bəxtiyar qardaşımıza buradan salamlar çatdırırıq. Bəxtiyar qardaşımızla inşallah may ayında evladının toy olacaq. Allah xoşbəxt eləsin, Allah mübarək eləsin. Pünhan var, İlnur var, bəli. Şəhriyar var, Samir var mənim adaşım burada. Bəli, bəli, Pünhan qardaşımız. Bir də Sədi müəllim var. Bəli, Pünhan. Salamlayırıq hamısını. Pünhan qardaşımıza salamlar çatdırırıq. İtirlərdə çox, Sədi müəllimi də mən söylədim. Hamısının adını çəkmişəm, yadına narahat olma. Hamısının adını çəkmişəm. Bir dən verişin gedən deyəcək, məni niyə oradan salamladı? Hı-hı. Tamam, qəbul edək. Qaynatabın qohumlarından zəng vurublar. Səni axtarırlar, evdə tapmayıblar. Bir də görüblər, efirdə sən, onlar sənə Ələmdar adlı bir izləyicimiz idi. Çox həyəcanlı. Salamlayıb buradan Ələmdar əmini. Allah canına sağ eləsin. Amma niyə efirlərdə görsən bilirsən? Valla, nə bilim, Samir bəy. Demək olar ki, tənbəllik deyərdim mən. Erişənlərində, toy məclislərində yəni çox olduq. Demək olar ki, uşaqlar həmişə mənə danlayır ki, yəni efirə nəyə gedirmirsən, nəyə gedirmirsən. Tuva gedirəm deyini belə nəsə kənardayam, deyirəm ki, elə gedirəm tuva yox, efir, amma efir lazımdır. Əlbəttə lazımdır. Bəli. Yəni, mütləq mənada bir şərtdir. Maşallah, səsin də gözəldir. Mən bəyək əməkdaşlarımıza dedim, düzdürmü? Yaxınların toylarında çağırar inşallah. Gəl iştirak eləyək. Səsi çox gözəldir, həqiqətən. Məsələn, o qədər olub da burada indi, gərək düzün deyəsən. Elə o deyir, görünən daha bələtçi lazım deyilər. Buraya elə bunlar ağızlarını açanda bildim ki, nə var, nə yox. Yəni, yaxın ifasılardır. Fərhat Tufan. Salamlar yox buradan. Hamısı salamlayıq. Samir bəy, sizə qurban. O qədər tərifliyib sizi. Buradan mən Hüsən əmimizə salamlar yollayıram. Hüsən müğənni. Bəli dostumuzla. Allahın canı. Allahın canı sağ eləsin. Bizə baxır. Sədi müəllimə öz salamlarımı çatdıram. Mənim müəllimim olub, ustadım olub. Bizim Kolanlıdan bir də dostum var mənim. Yavər əmimizə. Üzr istəyirəm. Bəli, bəli. Kolanlıdan. Əmvin adı yadından çıxdı. Yadınızdan sonra deyirsən, reklamlara ayrılırıq, əziz tamaşaçılarımız, sponsorlarımız haqqında məlumat verirəm. Biz burada, ay, nə gözəllik. Sonra da qızlar Fənari xanımın paxıllığını çəkirlər. Bunu hansı xanım hazırlaya bilər belə uşaqlar? İndi bunu Rasim yeməsin, neynəsin? Bunu Nadir yeməsin, neynəsin? Hamısı yiyərmiş olsun. Demək, eləmə, seçələm. Nə gözəl, ay uşaqlar, doğrudan gözəldir. Nuş olsun, sizə indidən deyirəm. Nuş olsun. Həqiqətən, nuş olsun. Fənarə, doğrudan qız deyilsən, ha, birbaşa qızdırmasan. Bir də eləyirdim, iki dənə. İki dənə, hə, yaxşı. O zaman biz reklamlara ayrılmadan öncə istəyirəm, Ləf Palas Şadlıq Sarayı haqqında sizi məlumatlandırım. Ləf Palas Şadlıq Sarayı, sevgi məkanı, bilmirəm, musiqiçilərimiz olub bu məkanda, olmayıb. Olmayıblarsa, olanda görəcəklər ki, orada nə gözəlliklər var. Pləkənlər qalxanda görürsən, nə var, nə yox. Həqiqətən də yenicə təmirdən çıxıb, əziz sumqaytılar sizin ixtiyarınıza verilib. Şadlıq sarayları çoxdur, amma öz aramızda Ləf Palasdan yoxdur. Niyə yoxdur, deyim sənə, əvvəla menyunun qiyməti 25 manat. İndi deyərsiniz, 25 manata nə süfrə olacaq? Təsəvvür edin ki, barmaq qoymağa yer axtarırsan ki, çağırırsan personal ki, burada gəl biraz seyrət buraları, barmağımı qoyum, telefonumu qoyum və yaxud nəyə qoyum. Ona görə
bilin ki Lev Palace'da bak bu cür zengin bir süfrə açılır qonaqlarınıza. Ama menyu istəmirsinizsə Şarlıq Sarayını bir günü icarəyə götürürsünüz. Ödürsünüz o müəyyən çox cüzi miqdarda pulunu, sonra bazarlığı özünüz eləyib təhvil təslim edirsiniz ora. Nə də qaldı toydan sonra qaytarırsınız təzdən aldığınız yerə və təbii ki bişmiş, hazırlanmış yeməkləri də ki gətirirsiniz, qoyursunuz başınızın altına, qışın günüdür, 2 ay yeyirsiniz. Şələ. Deməli Lev Palace Şarlıq Sarayında ad günlərinizi, doğum günlərinizi, təbii ki doğum günlərinizi, ondan sonra toy mərasimlərinizi, nişan gecələrinizi, xına mərasimlərinizi həyata keçirə bilərsiniz. Sütunsuz geniş zalı var. 300-350 nəfərə qədər